Tanınmış alim, dünyanın bir neçə tanınmış universitetlərində dərs deyən Quba Dibadoğlu'nun məhsinə münasibətiniz necədir? Çox pisdir, əlbəttə. Azərbaycan şöhrət, dünya şöhrəti bir dənə alimi belə şərriyib tutub içəri salmaq haqsızlıq və ədalətsizlikdir. Heç bir dövlətdə belə bir qanun yoxdur ki, sən öz alimini tutub salasan heç nə, yəni olmadan, heç nə sübut olmadan. Bizə pis təsir edir. Yəni dünya belə insanlarla fəxr eləyirsə, bizimki bura gələn kimi yazığı tutub salıblar içəri. Qubad bəy tutulacaq adam deyil, bunlar bugün sadəcə olaraq Qubad bəyi şərriyərək tutublar, Qubad bəyə azadlıq istəyirik. Qubad bəy ancaq azadlıqda layiqdir və buna biz mütləq inşallah ki nail olacaq Qubad bəyin azadlığa çıxmağına. Düzü Allah, bu elə bir hadisədir ki, normal insan onu hardasa qəbul etmək gücündə deyil də. Ziyalı bir adam, professor, siyasi partiyə rəhbəri bunu ittiham elədikləri maddə saxta pul kəsmək, bu bilirsiniz, valla ağılsızlığın son dərəcəsi hesab edirəm bilən. Həm xalqımızı, həm ölkəmizi, elə hakimiyyət özünün də bütün dünyada belə bir ittihamdan biabır eləyir. Bugün həssas bir məqamdır. Qarabağla bağlı danışıqlar gedir. Ermənilər iddia edirlər ki, Azərbaycanda demokratiya olmadığına görə biz orada heç vaxt onların təbiəti altında yaşaya bilmərik. Bizə müxtəliyyət statusu verilməlidir, tələb edirlər. Və bizim hakimiyyətdə belə bir addımları ilə ermənilərin demək olar ki, əlinə əlavə kozr verir, kart balans verir yine. Yani absürt bir ittiham. Təsəvvür edirsiniz ki, Avropada, Amerika'da iqtisadiyyatdan, siyasetten dərs deyən bir professoru saxta pul kəsməkdə ittiham eləyirlər, saxta pul saxlamaqda ittiham eləyirlər. Bu o qədər gülünçdür, o qədər belə səviyyəsiz bir ittihamdır. Mən belə bir söz yoxdur, Azərbaycanda çox sürprizlər görmüşük, ancaq bu belə bu qədər də primitiv bir deyək ki, statiyayla Qubad bəyin həbs olunması çox gülünçdür və özlərini bu hakimiyyət, xüsusən də ölkə başçısı, bu ölkə başçısının birbaşa tapşırığı ilə, qərarı ilə olan bir həbsdir. Özünü çox gülünç yerə salıb, gülünç duruma salmışdır. Çox pis, ayıb olsun sadəcə. Bu həbs dünya tərəfindən artıq qınanır, nəinki bizim xalq tərəfindən. Qubad bəy kimi ziyalı bir adamı şərləmək, onun üstünə saxta pul istehsalına aid şər böhtan atmaq, doğrudan da bu hakimiyyət üçün mən inanıram ki, çox pis nəticələr verə bilər. Qubad İbadoğlu ən şəffaf, saf, ziyalı, savadlı, dünya üzrə tanınmış bir professor kimi şəxsən tanımasam da birbaşa, amma həmişə onun bu belə bir insan kimi tanıyıram və onun belə həbsini eşidəndə mən şoka düşdüm. Həmin gündən elə bilirəm ki, mən bir müəllimə olaraq Qubad İbadoğlu yox, mən həbs olunmuşam. Bunu özümə o qədər ağır gəlir mənə. Çünki insan günahsız bir yerə insanın həbs olunması çox ağırdır. Mənə və mənlərə, bizlərə. Mən də istəyərdim ki, Qubad İbadoğlu azadlığa çıxsın. Və Qubad İbadoğlu həm də milli bir insandır. O təhsilimizin məhv olmasını istəməyən bir insandır. Bu cinayətə qarşı mən öz etirazımı bildirəm. Ümumiyyətlə, artıq hakimiyyət kimsə bu hakimiyyətə dur deməlidir. Amerika olsun, Avropa olsun, ölkəni dağıdırlar, insanları bu vəziyyətdə bu cürlə məhv edirlər, insanlara qarşı cinayətlər törədirlər. Yəni ki, bu artıq bir durdurulmalıdır, bu hakimiyyətə bir dur deyən olmalıdır. Azərbaycan iqtidarı bunu səhv elədi. O aksiomadır ki, Qubad bəy kimi bir alim həbs olunur. Bu, artıq bu ölkədə diktaturadır. Bunun başqa bir ispata ehtiyacı yoxdur. Mən bunu çox pis deyirəm. Qubad bəyə azadlıq tələb edirəm və belə davam edə bilməz. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.